Amerika Birleşmiş Ştatlarından olan tədqiqatçıların azad olunmuş ərazilərə səfəri baş tutub. Səfərə Zəncilan rayonundan start verilib. Qonaqlar ilk olaraq Ağalı kəndinə gələrək yeni salınmış kəndlərlə və kənd sakinlərinə yaradılan şəraitlə tanış olub. Daha sonra onlar Cəbrayıl rayonunda da olublar. Diqqət çəkən, ictimaiyyət tərəfindən maraqla qarşılanan əsas məsələ Brenda Schaffer və Hudson Institutunun böyük elmi işçisi, Amerika Birləşmiş Ştatları Milli Təhlükəsizlik Komitəsinin üzvü Michael Doran'ın da daxil olduğu heyətin Xudafərin körpüsünü ziyaret etməsi olub. Michael Doran Xudafərin körpüsündən fotosunu paylaşaraq belə yazıb: "Bu gün Xudafərin körpülərindən birində günorta çay keyfi çıxardıq." Qeyd edək ki, Xudafərin körpüsü və Araz çayının Azərbaycan xalqının taleyində və tarixində böyük rolu var. Araz çayının ayırdığı bir xalqı bu körpünün bir gün birləşdirəcəyinə inanırıq. Yəqin ki, Amerika Birləşmiş Ştatları kimi böyük və güclü dövlətin rəsmisi də bunu bilməmiş deyil. Həm də bu günlərdə İranda davam edən azadlıq hərəkatlarının fonunda Amerika Birləşmiş Ştatlarının rəsmisinin Azərbaycan xalqının taleyindən ən azı xəbərdar olduğunu bilmiş olduq.